امتداد شما بر روی امتداد مشخص. این حال یک نقطه مشخص معلوم و یک جیزمان معلوم. یعنی کنها شما رو دیروخ چه ها طرفه. یعنی دور بین دیرا من مختصات آدا ایکس آ ایگرید آدا گرر تاب بشم. Burada da şu malumdur. Mesela ben durmuşam burada, ben durbinem farz edin. Durmuşam burada, deyirəm, burada şu malumdur. Yaxşı, burada müxtəssatımdır. İndi mənə hər hansı cəhəti desələr, bəy əsası cizman və imtidad fasilə eləyə bilirəm müxtəssat, deyəm də biləzə. Ya deyəm mələm, mühasib edərəm də fori. Biz bir daha imtidad bilirik, bir dənə müxtəd bilirik. Buranın müxtəssatı müşəxəsdir. İndi mənə bu otaqda, farz edin, bu otaq bir dənə məhəbbətəlik, böyük. Hər hansı nöqtədən desələr, bəy əsası bu nöqtə və bu imtidad mən sizə müxtəssat deyə bilirəm. Bəs bu bir dənə rəvişimizdir. Ki, buna deyirik, bu cür yazılar, orientation with angle. ORI yazar da, durbinlə, orientation with angle. Bu rəviş əvvəldir və sadəfə rəviş budur. Əgər şumali nöqtə, şumali məhəlli dəyiq bülmüsünüz ki, məmulən tapanmalıq. Məsələn, biz burada xəyətdə şumalı dəyiq tapaq, durbinə məruf eləyək ki, o bülmək. Məmulən, burada şumalı şəbəkə ilə işləyək. Şumalı şəbəkə ilə nədir? Fərzidir. Biz yəni eləyə bilirik, bir dənə şumalı fərz eləyək, işləyək. Ondan sonra bu nöqtələrin hər hansısı. Məsələn, 1000 dənə nöqtə gördünüzsünüz. O 1000 dənə nöqtənin birin UTM-də eləsəz, xodkar halətdə hamısı UTM-də olur. Bayaqçı toz, dünənci toz ihatımdır ki, o ləvim, məsələn, tənzəlizi apardız, qoyduz, müxtəssatı, məsələn, XY-ə. Hər arasında çəhsər, ola bilə hələ fasilələr və zaviyyələri müşəxəsdir. Siz indi bir daha məsələn şəbəkə götürmüşsünüz. Şamil-i Hezar nöqtədir. Bu nöqtələr, bu fasilələr və bu zaviyyələr hamısı sabitdir da. Siz hər hansına bir daha müxtəssatı müşəxəs versəz, bunlar da bir təsiri bu müxtəssatı müşəxəs götürəcəkdir. Fərq eləməz əslən. Fəqət müxtəssat, yəni cəhətdə, şumal cəhətdə... İşimiz yoxdur burada da. Burada biz bəli tozih eləyəndə, tozihdə bu cələh ola, ondan sonra bərdaşı elədik bu tozihlə, bunları götürəcək bizə. Və əsası XY ki, biz əvvəldə vermişik, bunlara da XY verəcəkdir. Xoq, ki, bizim də hezar vermişik. Elə həmən işi görsəz, görsəndir. Siz tapdıqları durbin nəsə görsədir. Həmən narı görsədir. Sünə elə durbinə də şumalı cəhəti, imtidadı AB verəcəksiniz. A, B. Şumalı cəhətsiz görəcəksiniz AB-yə. ECC-də sifr eləyəcəksiniz ki, həmən şumalın cəhətidir. Yəni, sizin imtidadı şumalınız O-dur. Cinə nəmələ dönsəz, bərdaş edəsəz, bunları eyni sizin tapdığınız durbin sizə görsədəcək. Dəqiq tərif. Ki, bir tədəb islahatda öz əmzam verəcək. İndi siz bunu, deyirəm ki, bu meyvəri müxtəssatın hər ha tərəfinə çəksəz, təmami müxtəssatları bər əsası bir dənə müxtəssat təğir tapacaqdır. Çox rahat. Bundan işiniz olmaz, əzəyəm ki, buna qalxmayın. Məsələn, şumalın fərzi nədir? Şumalı əsli ilə necəli tətabıq və UTM? Yazda əli, sən bir daha şumalı tutmursan, UTM-də bir daha şumalı vardır ki, şumalı həqiqədir. Biz də bir daha şumalı tutmuşuq, ədədlərimiz də bər əsası o şumalıdır, XY-imiz. Vəxti bir dənə biz XY-i təğir veririk, o özü XY-i təğir verəndə çərkeşi də əncam verir. Bəl əsası şumali üçün UTM-də var, onun çərkeşində. Aha, özə bil əncəm otomatik eytərdir. Siz məsələn bunu aparasınız otokədə özünkülərlə ilə. Vəli bir dənə nöqtəyi UTM-də arız olan. Bunun məsələn nöqtəyi ayrımdan yapışasınız. Nöqtəyi ayrımdan. Yapışas aparası qoyasın nöqtəyi UTM-in üstünə. Özü xodkar halətdə o hissələri də müşəxəs edir. UTM nöqtədir, nə mənədir? UTM nöqtəyi də müxtəssatı cəhanıdır. Universal Transfers Mercator, müxtəssatı, məhbusi, cəhaniyə Mercator ki, danışməndin adıdır, ayrı Mercator bu işi görür. O hala GPS-də tozik vermişəm, GPS-də əsdədə tozik vermişəm. Xox, bu bir rəvişimizdir. Şimdi deyəcək, bunların nəzə əncam verək. Rəvişi doğun, bu oldu pəs, yek, nöqtəyə məlum və yek, imtidadı məlum. Ki, məmulə tamam, şumalı şəbəkədir.
روش دوم بودو که iki dana noktaya məlum olsun ki, bu çox rahat tərdi durbinə. Məsələn, noktaya A'da dura, buranın müttəsatı bölürü, X'i A, Y'i A, bir daha da gələ noktaya B'də nişanı rəvi eləyə, X'i B'i, Y'i B'i. Bunlarda siz yazınlar. Yox, yazınlar. İrtifasın mühüm dərti olacaqdır. Çünkü irtifatın nisbəti sizin üstə şaha olmağızdır, tək boğdudur, doboğdu dərçi yaxın yazın. Siz bir dənə reflektorun itfasını düz verəsiniz, tolçiniz düz ödəl, xalanız da düz olacaqdır. Du nöqtəyi məlum. Vəxti du nöqtəyi məlumdur, durbin bir dənə nöqtənin üstündə dayanır ki, x, y, müşəxəsdir. Bir dənə nöqtəyə nişanələri edir ki, biz yalonu saxlanmışıq. Bu da yine müşəxəsdir. Vaxtı mən durmuşam, məsələn, o nöqtədə. O nöqtədə bərdaşt edirəm, ikisini də bülürəm. Vaxtı iki daha nöqtəni büldüm, səfəyə müxtəssisat mənim zeyhnimdə nə oldu? Təşkil tapdı. Pəs mən hər nə mənə nöqtəci nə istəsələr orada deyəcəm. Bu çox rahat tərdir durdunə. Əlbəttə fərqi yoxdur, ha? Mənzum deyirik ki, rahat tərdir. İki dənə nöqtəyi məlum olsa, birinin üstündə dayansaq, durbinlə kafirimizə. Qabilə tozidir ki, orada tozihatda rəvişi dovvumdur. Rəvişi dovvum da orientation with coordinate. ORI with coordinate. Orientation with coordinate. Ki burada iki dənə nöqtəyi məlum niyazımızdır ki, birinin üstündə cəhd dayanaq və birinə nişanə rəvi edir. Rəvişi sevvum da dovvum. Rəvişi sevvum. Rəvişi sevvum budur ki, durbini hər harda sözsüz açarsınız, hər harda. İki dənə nöqtəyi məlum görərsiniz. İki dənə nöqtəyi məlum görərsiniz. Bu çox rahatdır tozih eləməli. Vəli, beş hərdi ki, o iki dənə nöqtəyi məlum nisbət bir durbin zaviyyəsi kəmtər əsərdə 80 dərəcə olar. Yəni mənə, yəni fərz edin, durbini qoşmuşuq, bir dənə nöqtəyi məhsul, X. İki dənə nöqtəyi məlum görürük, A və B. Bunlara gələk nişanələr veriyyək. Zaviyyə ki, durbin bu iki dənə nöqtəyi ilə cürrü gələk, qulçək gələk, bəşin, zaviyyə, qulçək gələk, 180 dərəcə olar. Bunun zaviyyəsi məsələn, alfa fərz edin. Qulçək gələk, 180 dərəcə olar. Yəni, məsələn, siz tozihə, durbinə par qoyasınız bir yerə ki, İki dənə nöqtəni bəlavə çərxəşir. Məsələn, durmuşam burada fərz edeyim mən. O nöqtəni görürəm, o nöqtəni də görürəm. Burada çərxəşin müşəxəsdir. Məsələn, buna baxsam, dönsəm buna baxsam, fərqləyəm, məsələn, şəhs dərəcədir. Hududən. Vəli buna baxan, məsələn, bir cələm qabaqlıq duram. Buna baxan, bir adı nöqtən bu tərəfə olar. Dönəm buna, bu, 180-dan çox oldu. İstəyəm onu deyəm. Sizcə hətmən saat gəlb dönərsiniz. Əgər öcrü oldu biləcək ki, məsələn, buna baxarsınız, dönərsiniz, məsələn, 80-dan. O nə işdir? Gəldik, əvvəl buna baxarıq, sonra buna baxarıq. İşlədə 80-dan kiçik olar. Bəs də hər surət, istəsək, rəviş et, sevvomla ki, resection deyərik, ya həman, PlayStation, resection, ya həman, iki dənə totallarda həm bunu yazarlar, həm bunu, PlayStation. İkisini də yazarlar, həman sözdür. Həman rəvişi təqatodur. Buna da nəşəbərdarda təqato deyərlər. Bəl əsası do nöqtəyi məlum, dəvələ təqatoyu do nöqtəyi məlum, durbin öz yerində inər, tapar. Ki, buna da deyil, resection ya PlayStation. Yenə o tozihatda da yazıb, mən üç tozih vermişəm, yazıblar. Nə bayət, işlərə sədərəşdət dərəcə başət. Əgər sədərəşdətdən çoxdur olansa, durbin özü də error verəcək ki, yəni siz cəhətsiz saat gəlin, tab edəcəksiniz. Yəni sərtdərsən, isqahı səmti çətiz və isqahı səmti rastız, saat gəl dönəcəksiniz. Və sədərəşdətdən az olacaq. İndi hər hansı intihab edin ki, hətmən sədərəşdətdən az olsun və saat gəl dönün. Əlbəttə o da qalıb pişfərzi etsizədizə. Pişfərzi etsizədiz, əgər saat gəl dedir ki, durbin həmişə öcürdür, elə o deyil. Vələ əgər özünüz əvəzləmişsiniz part saat gəldə, yenə resectionində, freestationində part saat gəldə olan. Yəni, SZ-iz pişfərzi hər nəmənədə elə oldu. Ondan cəhd olan az. Vəli, behtərdir, neyin ya?
saat gəlmişik. Çünki Nəqşibəri-dari qollən bəhsi budur ki, biz dari, Nəqşibəri-dari saat gəlmişik. Bu bizim üç dənə rəvişimizdir. İndi menularımızda nəzir görəcək, onu da tozik verin biləcəm. Bəzi durbinlərdə, elə durbin hayda arikada, məsələn, qozini, tozi həmən problemizdədir. 1000 menuda, 2000-ci menudur. Ki, dünənlərmə o bərnavələrin təqribən tozi verdim. Bəzi durbinlərdə ki, cəhd etdilər, problemizdə müstəqim bir dana pozini pozik kərdən varımızdır. Müstəqim yəni elə əvvəl problemimizin əvvəlinci pozinəsi pozini pozik kərdən durbindir. Ki orada eləyə bilmək, elə o əvvəlinci F2 ilə vuraq, əvvəlinci başlayaq və bu üç rəvişdən birini intixab eləyək, hər nə halətdə ki varıq. Məsələn, bu halətdə yox orientation with angle intixab eləyək. Bu halətdə yox orientation with coordinate, bu halətdə yox resection ya free station intixab eləyək. Gedək və bəqiyə mərahələ əncam verək ki, durbin bizdən bir dana istəyəcək mərahələ. Əgər bunu intixab edəsəz, əvvədə gedək istiqahı verin ki, müşəxəsdir. Ondan sonra istiqahı verəndən sonra okey verdiniz, deyəcək, söylür. İmtidadır şumalıza.